Human Rights Watch insan hüquqları təşkilatı dekabrın 15-də Ermənistan Azərbaycan aleyhinə klaster bombalarından istifadə edib adlı hesabat yayıb. Təşkilat bildirir ki, klaster sursatlarından istifadə müharibə qanunlarının pozulması deməkdir. Hesabat standart beynəlxalq nəşrlərə istinadla yazır ki, Ermənistanın arsenalında Tochka və İskəndər balistik raketləri, Smerch və Çin istehsalı olan VM-80 yaylı matəşi sistemləri var. Ermənistan və Qarabağdakı qüvvələr 6 həftəlik müharibə dövründə Azərbaycanda sıx yaşayış məskənlərinə dəfələrlə klaster bombaları atıb. Bu ilin noyabrında təşkilatın araşdırmaçıları Azərbaycana səfər zamanı 3 rayona klaster bombaları ilə 4 hücum gerçekleştirildiyini sənədləşdirib. Bu hücumlarda ikisi uşaq olmaqla azı 7 dinc şəxs öldürülüb, 2 uşaq da daxil olmaqla 20 nəfər yaralanıb. Təşkilatın Avropa və Asiya üzrə direktoru Hugh Williams hesabatda bildirib ki, klaster sursatları qəddar silahdır, beynəlxalq sazişlə qadağan olunub, onlardan istifadə dinc həyatlara biabürçü sayğısızlığı göstərir. Birinci çox sağ olsunlar ki, bu birinci dəfədir ki Azərbaycan haqqında düzgün məlumat verdi. Mən onlara çox bunun üçün deməli təşəkkür edirəm. İndiyə qədər Azərbaycanı tanımamış, Azərbaycanın möhtədini görməmiş akkreditlər verdilər. Ümidvaram ki, bundan da sonra onlar Azərbaycanda dəqiq məlumat alıb dəqiq informasiya verəcəklər. Təşkilat oktyabrda Azərbaycanın Bərdə şəhərinə klaster bombası ilə hücumda 21 dinç sakinin öldürüldüyünü, 70 nəfərin yaralandığını sənədləşdirib. Azərbaycana hücumların biri Bərdədə, ikisi Gəranboyda, biri Tərtərdə qeydə alınıb. Qurum hücum vaxtı həmin ərazilərdə yaxud onların yaxınlığında hərbiçi personalın, avadanlığın, texnikanın mövcudluğunu müəyyənləşdirə bilməyib. Human Rights Watch noyabrın 27-sində İrəvanda Xarici İşlər Nazirliyi nin təmsilçisi ilə görüşüb, sonuncu Ermənistanın arsenalında klaster sursatlarının olmadığını deyib. Ancaq hesabatda standart beynəlxalq nəşrlərə istinadla qeyd olunur ki, Ermənistanın arsenalında Tochka və İskəndər ballistik raketləri, Smesh və Çin istehsalı olan VM-80 yaylıma atəşçi sistemləri var. Bunların hamısı kaset bombalı başlıqlar yaya bilər. Təşkilat bildirib ki, Dağlıq Qarabağdakı qüvvələrin klaster sursatları olmadığından bu hücumları ya Ermənistan qüvvələri həyata keçirib, ya da Dağlıq Qarabağdakı qüvvələri sursatla təmin edib.